Hacıqabulun Muğan qəsəbəsinin sakinləri isə uzun illərdir içməli su çatışmazlığından əziyyət çəkirdilər. Xüsusilə yay aylarında vəziyyət daha da çətinləşirdi. İndi isə qəsəbəyə yeni su xətləri çəkilir və əhali içməli su ilə təmin edilib. Qeyd edək ki, 2026-cı ildə Yedipara adlanan Udulu yaşayış masivinin də içməli su təchizatının yaxşılaşdırılması məqsədi ilə işlər görüləcək. 350 yaxın ev var idi. İndi isə evlərimizin sayı paşlı 1000-ə yaxındır, 9000 arasındadır. Ahalimizin də sayı çoxalıb. O nöqteyi nəzərindən də biz sudan qıtlıq çəkirdik. Hal-hazırda bizə indiki bugünkü gündə bütün Muğan cəmaatının hər birinin evində yüksək təzyiqli su var. Çox şadıq. Bu günləri müasir tələblər səviyyəsində qurğular qurulub. Demək olar ki, bütün həyətlərdə su xəttləri çəkilib, yeni tikilmiş sahələrdə su xəttləri çəkilib və sayğacı quraşdırılıb, kifayət qədər də su təchiz olunur. Hacıqabul rayonu Muğan qəsəbəsi rayon ərazisindən 10 kilometr məsafədə yerləşir və içməli su şəbəkəsi Talış-Bakı su xəttindən mənbəni götürərək 5000 metr məsafədən çəkilərək qəsəbə ərazisində 20000 metr müxtəlif diametrli borulardan istifadə olunaraq 891 abonentə yeni su xətti çəkilmiş və 24 saat, yəni fasiləsiz içməli su ilə təmin olunmuşdur.